münasibətlərin qorunub saxlanması, dövlət din münasibətlərinin ədalətli şəkildə tənzimlənməsi, ümummilli liderimiz Heydər Əliyev tərəfindən dövlət siyasətinin tərkib hissəsinə çevrilmişdir. Bugün Azərbaycan Respublikası multikulturalizmi dövlət siyasəti kimi qəbul edən nadir dövlətlərdəndir. Əsası Heydər Əliyev tərəfindən qoyulmuş bu xətt hazırda Prezident İlham Əliyev tərəfindən uğurla davam və inkişaf etdirilir. Prezident İlham Əliyevin fərmanı ilə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi təsis edilmiş və onun təşəbbüsü ilə 2016-cı il Azərbaycanda multikulturalizm, 2017-ci il isə İslam Həmrəliyi ili elan edilmişdir. Azərbaycan multikulturalizminin siyasi əsasları Azərbaycan Respublikasının qanunvericiliyində öz əksini tapmışdır. Azərbaycan Respublikasının konstitusiyasına görə dinindən, irqindən, eləcə də dilindən asılı olmayaraq hər bir vətəndaşın hüquqları və azadlıqları qorunur. Eyni zamanda Azərbaycanda din və etiqad azadlığı tam şəkildə təmin olunur. Xristiyan Pravoslav Kilsəsinin fəaliyyətinin bərpası, Bakıda Katolik Kilsəsinin inşa edilməsi, eyni zamanda iki yeni sinagogun tikilərək Yahudi icmasının sərəncamına verilməsi Azərbaycanda dövlətin dini icmalara göstərdiyi qayğının bariz nümunəsidir. Böyük tarixə malik dini məbədlərimizin bərpası və xalqımızın istifadəyə verilməsi sahəsində ardıcıl tədbirlər bugün də davam etdirilir. Əfsuslar olsun ki, bugün terrorizm, agresiv, separatizm və ksenofobiya regionda və dünyada sülh və sabitliyə ciddi təhlükə yaratmaqla yanaşı dinlər arası dialoga və həmrəliyə də böyük təhdiddir. Ölkəmiz və xalqımız da müasir tarixdə etnik təmizləmə və soyqırımı ilə üzləşib. Azərbaycan qonşu Ermənistan tərəfindən təcavüzə məruz qalıb, torpaqlarımızın 20%-i indi də işğal altındadır. 1 milyondan çox soydaşımız qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Üzləşdiyimiz bu problemə baxmayaraq, ölkəmiz humanist dəyərlərə sadiq qalır və multikulturalizm prinsiplərini dünyada yayan ölkə kimi qəbul olunur. Məhz bunun sayəsində son illər Azərbaycan mədəniyyətlərarası dialoq və tolerantlıq mövzusunda keçirilən çoxsaylı beynəlxalq tədbirlərin keçirildiyi məkana çevrilmişdir. 2008-ci ildə Azərbaycan Respublikasının təşəbbüsü ilə müxtəlif mədəniyyətlər və dinlər arasında səmərəli dialoqun qurulması məqsədi ilə Bakı prosesinə start verilmişdir. Son 10 il ərzində Bakı prosesi çərçivəsində Azərbaycanda Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu, Bakı Beynəlxalq Humanitar Forumu, Dünya Liderlərinin Samiti və BMT-nin Sivilizasiyalar Arası Alyansının Qlobal Forumu keçirilmişdir. Eyni zamanda Azərbaycan son illər özünə məxsus multikulturalizm modelinə və mədəniyyətlərarası dialoqa töhfə vermək məqsədi ilə həm də ölkəmizin hüdudlarından kənarda çoxsaylı tədbirlər keçirməkdə və əməli addımlar atmaqdadır. Bu məqsədlə 2017-ci ildə Bakıda keçirilmiş Dinlər və Mədəniyyətlərarası Dialoq Beynəlxalq Konfransında Bakı Beynəlxalq Dinlər və Sivilizasiyalar Arası Əməkdaşlıq Mərkəzi yaradılmışdır. Mərkəz yaradıldığı müddətdən etibarən mədəniyyətlər və dinlər arası dialoqun inkişaf etdirilməsi, dini tolerantlığın qorunması, həmçinin mənəvi dəyərlərinin təbliğ olunması məqsədi ilə dünyanın müxtəlif ölkələrində konfranslar təşkil etmişdir. Növbəti konfrans bugün Berlində, Almaniyanın paytaxtında keçirilir. Konfransın Almaniyada keçirilməsi düşünürəm ki, təsadüfi deyildir. Almaniya-Azərbaycan münasibətləri bütün sahələrdə dayanmadan və uğurla inkişaf etməkdədir. Azərbaycan Almaniya ilə əməkdaşlığa böyük önəm verir. Keçən il ərzində ölkələrimiz arasında diplomatik münasibətlər qurulmasının 25 illiyi və Azərbaycanda Alman məskənlərinin yaradılmasının 200 illiyi təntənəli şəkildə qeyd edilmiş. Bu məqsədlə ölkəmizdə və Almaniyada çoxsaylı tədbirlər həyata keçirilmişdir. Artıq sona çatmaqda olan 2018-ci il Almaniyanın federal kansleri Angela Merkelin ölkəmizə ilk səfəri ilə əlamətdar olmuşdur. 2018-ci il həm də Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinin qeyd edildiyi tarixdir. Bildiyiniz kimi, müasir Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisidir və ölkəmizin həyata keçirdiyi və təşviq etdiyi dünyəvilik, dini və mədəni müxtəliflik, həmçinin multikulturalizm və tolerantlıq kimi dəyərlər bizə Xalq Cümhuriyyətindən miras qalmışdır. Bugün də Azərbaycan xalqı öz tarix ənənələrinə sadiq qalaraq, Azərbaycanda mövcud olan tarixi Alman məskənləri izlərinə dair bütün abidələrə böyük qayğıkeşliklə yanaşır və onları qoruyub saxlayır. İnanıram ki, keçirilən konfrans sülhsevərlik, dözümlülük, dialoq və qarşılıqlı hörmət prinsiplərinin müasir dövrümüzün xoşagəlmə çağırışlarına səmərəli mübarizə alətinin olduğunu bir daha sübuta yetirəcək və xalqlarımız arasında münasibətlərə mühüm töhfə verəcəkdir. Fürsətdən istifadə edərək, konfransın təşkilatçılarına, Bakı Beynəlxalq Dinlər və Sivilizasiyalar Arası Əməkdaşlıq Mərkəzinə,
Almanya-Azerbaycan forumuna, mədəni diplomatiya üzrə Berlin Akademiyasına, xüsusilə Şeyx Həzrətlərinə dərin minnətdarlığımı bildirir və sizə, bütün qonaqlara konfransın işində iştirak etdiyiniz üçün təşəkkür edir və konfransın işinə uğurlar arzulayıram. Çox sağ olun.